Xəbər verdiyimiz kimi Azərbaycan Müdafiə Nazirliyi Ermənistanın dövlət sərhədinin Laçın rayonu sahəsində növbəti dəfə təxribat törətməyə cəhd göstərməsi haqqında açıqlama yayıb. Açıqlamada bildirilir ki, təxribat üçün əraziyə gəlmiş Ermənistan silahlı qüvvələrinin 60-a yaxın şəxsi heyəti ordumuzun əsgərləri tərəfindən mühasirəyə alınıb. Ermənilərin mühasirəyə alınmasını əks etdirən videonu təqdim edirik. Qeyd edək ki, Ermənistan tərəfi Ermənistan-Azərbaycan dövlət sərhədinin Laçın rayonu sahəsində növbəti dəfə təxribat törətməyə cəhd göstərib. Bunlar bizim yiğitlerdi, bu qabağımıza duranlar. Bir daha var. Gerek yok, sık gidersin.